Ekologiya və Təbii Sərvətlər Nazirliyi brakan yerliyin qarşısının alınmasında israrlıdır. Balıq ehtiyatlarından səmərəli və ədalətli istifadəni ən zəruri məsələ hesab edir. İnhisarçılığa yol verildiyi barədə nazirliyə şikayətlər də daxil olur. Bu fikirləri mətbuat konfransında Ekologiya və Təbii Sərvətlər Nazirliyinin mətbuat katibi İradə İbrahimova səsləndirib. Bir mənalı olaraq bildiririk ki, məqsədimiz bu cür qanunsuzlukları tam aradan qaldırmaqdır. Buna görə də yenə də sizdən kömək istəyirik ki, belə bir hallar rayonlarda haradasa rastlaşdıqda bizə məlumat verəsiniz. Bunun üçün Ekologiya Nazirliyinin 168 nömrəli qaynar xəttinə ya elektron poştuna müraciət edəsiniz və biz də bununla bağlı tədbirlərimizi görək. Mətbuat konfransında çıxış edən Nazirlik əməkdaşı Suqra İbrahimli bildirib ki, 2018-ci ilin yanvar ayından bugünə kimi Xəzər dənizinin Azərbaycana aid hissəsində və daxili su hövzələrində 10 hüquqi və 126 fiziki şəxs üçün 1087 ton kilkə, 87,7 ton siyənək və 397,1 ton axçalı balıqların ovuna Ekologiya və Təbii Sərvətlər Nazirliyinin su hövzələrində bioloji resursların artırılması və mühafizəsi departamenti tərəfindən kvotalar ayrılıb və balıq qovlama biletləri verilib. Ödənişin məbləği hər balıq növü üzrə ayrıca hesablanır. Xarici vətəndaşlar üçün məbləğ 2 dəfə artıqdır. Nazirlər Kabinetinin 2012-ci il tarixli 243 nömrəli qərarı ilə təsdiq edilmiş balıq və digər su bioresurslarının ovu qaydalarına görə sənaye ovuna kvota ayrılması və balıq qovlama biletinin verilməsi prosedürü 2 mərhələdən ibarətdir. Kvotanın ayrılmasına razılıq verildikdən sonra kvotanın dəyəri hesablanır və departamentin bank hesabına ödənilir. Bunu da qeyd edim ki, ödənişin məbləği hər balıq növü üzrə ayrıca hesablanılır və bu ödəniş xarici vətəndaşlar üçün məbləğ 2 dəfə artırılır. Nazirlik rəsmisi onu da əlavə edib ki, Azərbaycan Respublikasının qırmızı kitabına düşən poru balığı, qaya balığı, qızıl xallı balıq, xəzər qızıl balığı, qılınc balıq kimi balıq növlərinin eyni zamanda nərə cinsli balıqların ovu qadağan edilib. We'll be right back.